II Qarabağ müharibəsində Ermənistan Silahlı Qüvvələri və Təhlükəsizlik Qüvvələrinin 11 min hərbiçisi və əməkdaşı yaralanıb. Ölkə TV Novosti Armeniyaya istinadən xəbər verir ki, bunu Ermənistan Müdafiə Nazirliyi Hərbi Tibbi İdarəsi rəisinin müavini Qiqan Paşkyan martın 28-də keçirdiyi mətbuat konferansında bildirib. Onun sözlərinə görə 2020-ci il sentyabr-oktyabr aylarında yaralananların 55%-nin vəziyyəti yüngül, 26%-i orta, 7%-i ağır, 2%-i çox ağırdır. Azərbaycanda bugün xəstəliyə 1831 yeni yoluxma faktı qeydə alınıb, 545 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Ölkə TV xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Son sutkada 27 nəfər vəfat edib. Bakıda yol qəzası baş verib. Hadisə bugün günorta saatlarında paytaxtın Nobel prospektində qeydə alınıb. Belə ki, Kia markalı avtomobil Daewoo Nexia markalı maşınla toqquşub. Bu zaman Daewoo Nexia alışaraq yanmağa başlayıb. Yanğın ərazidə olan şəxslərin köməyi ilə söndürülüb. Hər iki avtomobilə ciddi ziyan dəyib, xəsarət alanlar var.